ATV-nin 7 canlı proqramında qonaq olan müğənni Aynur Dadaşova maraqlı açıqlamaları ilə diqqət çəkib. Verilişin deyirlər ki, rubrikasında sualları cavablandıran müğənni Niyam Salami ilə restoran biznesinə görə aralarında soyuqluq olduğunu bildirib. Onun restoranına yaxın bir yerdə mən də restoran açdım. Ona görə də məndən inciyib. 7 canlı proqramında qonaq olan müğənni Babək Quluzadə qalmaqal yaradacaq açıqlaması ilə diqqət çəkib. Onun mahnısından icazəsiz istifadə edən müğənnilərin hesablarını şikayət edərək bağlatdırdığını bildirib. Sənətçi daha sonra qeyd edib ki, ən azından oxuduqları mahnının sözlərini dəyişmək lazım deyil. Mahnı necədirsə elə də oxunmalıdır.